kadının sevincini ve kederini şeriki, arzularına duacı, odur ki her birinizi hoş gördük. Hanımlar, hesap edirəm ki, hayatta her şey karşılıklıdır. Her şey de geri qayıdır. Pislik pislikle, yaxşılıq yaxşılıqla, sevgi sevgiyle. Ne kadar vereceksen, o kadar da alacaksın. Bu kadar sade. Çok istiyorsanız, çoxlu enerji, çoxlu güç, çoxlu vaxt vermelisin. Ve hiç gözlemediğin bir anda her şey de geri qayıdacak. Odur ki, çalışın bütün işlerinizi yaxşılığa ve yaxşı niyetler için enerjinizi sərf edin. Bu hafta yaşadığı hansı pis an olursa olsun, yaxşılıqdan kalmayan kahramanlarımız kimler oldu? Bir ona göz ataq. Bu dəfəki zərif kahramanlarımız. İspanya'da konferansda çıxış elədim. Almanya'da, Belçika'da, Fransa'da zamanla getdim. O zaman benim ailem izin vermediği təhsilimi devam edeyim. Çünkü ben anama demiştim ki, ben ölsəm bir gün, sən bil ki, mən arzularıma çatmamış öldüm. Ve sən onun da günahkarı sənsən. Hayatından kitab yazan kadın. Kəmərlə, təpiklə, hər gün döyülürdüm mən. Onun ağır keçmişi güclənməsinə səbəb oldu. Deyirəm ki, döyülən qadınlar üçün sığınacaq yaradım. Ev yox, eşik yox. Çuşa, küçənin ortasındasın. Yaşadıqlarına inanmayacağınız aktrisanın həyatındakı acı rolu. Azərbaycan tanımış xanımı, ziyalısı, Türk millətçilərinin mənəvi anası, Tənzilə Rüstəmxanlının özünə verdiyi sözlə başlanan həyatı. Anamı at arabasına qoydular, apardılar. Mən özümə söz verdim onda ki, mən böyüyəndə böyük adam olacağım. Həyatda ən qorxulu məqam qadın incildiyi vaxtdır. Əgər qadının içində yaxşılıq və iman varsa, o yaşadıqlarından dərs alacaq. Yox, əgər yoxdursa, o çox qorxulu bir varlığa çevriləcək. Ömrü boyu intiqam, yaşadıqlarını başqalarına yaşatmaq arzusuyla artacaq və bəslənəcək. Odur ki, qadına diqqət. Siz onu yönəldənsiniz. Ya yaxşıya, ya pisliyə. Əks halda olacaqlardan inciməyin. Nə gözəl ki, Azərbaycan qadını bir başqadır. Özüldən kökünə sevgi, mərhəmət, səbir toxumları tökülmüşdü. Gələcəyinə inanan, sabahı üçün, övladı üçün canını qurban verəndi. Qəhrəmanım Mehriban Nəsibovadır. Mehriban həyatında mehribanlıq görməmiş. Öncə atası, sonra həyat yoldaşından çəkdikləri, həyatında okeanların belə silə bilməyəcəyi iz qoymuşlar. Amma o yaxşılıqdan və yaxşılıqlara inanmaqdan əl çəkməmiş. Acıları ilə yüksələn bu qadın bugün heç bir statusuna baxmayaraq öz acı səhifələrini bir daha siz qadınlar üçün vərəqləyəcək. Acı da olsa, haqqını bilməli, əzilməməli, öz gücünə inanmalı. Bugün bu qadının həyat çabası bu. Bu qadına xüsusi təşəkkürüm var. Yaşadıqları həqiqətləri bizimlə paylaşdığı üçün. Gözündən bir damla yaş axıtmadan, başqa gözlər ağlamasın, ürəklər sınmasın deyə etdiyi fədakarlıq üçün. Bu qadına böyük ümidlərim var. Bir gün çox yüksəklərdə bu qadının imzasına rast gələcəyim deyə. Mən 7 yaşımdan atamı itirdim və anam bizi çox çətinliklərlə böyütdü, çox çətin. Yəni, sonra mən Bakıya oxumağa gəldim və oxuduqdan sonra təhsilimi davam eləmək istədim. Davam eləmək istədim və xahiş elədim ailəmdən ki, mən oxumağa getmək istəyirəm. İki yerdən dəvət almışdım, İsrail və Amerikadan. 2000-ci ildə və ailəm, dayılarım və anam dedilər ki, olmaz, sənə icazə vermirik, sən hələ sevin ki, biz sənə Bakıya oxumağa icazə vermişik. Anam düzdür, razı idi oxumağıma. Dayılarım razı deyildi. Yəni, böyük kimi, kişi kimi, yəni icazə vermirdilər. Və dedilər ki, sən sevin ki, biz sənə icazə vermişik. Sən Bakıda oxumusun və bitdi. Sən artıq ailə qurmalısın. Və mən qətiyyən ailə qurmaq istəmirdim. Hazır deyildim. Özümü ailə həyatına, ana olmağa hazır hiss eləmirdim. Və xahiş elədim, yalvardım, ağladım. Heç nə işləmədi, yəni heç bir şey mənim xeyrim olmadı və ailəm məcburən tanıdığım bir nəfəri, biz nişanlandıq və nişanlı dövrümüzdə adam başladı məni döyməyə və nişanlı olduğumuz dövrdə başladı məni döyməyə və artıq bir 2 ildən sonra biz nişanlı qaldım, mən ailəmə dedim ki, olmayacaq, bu ailə olmayacaq, mümkün deyil. Çünki mən özümü inkişaf etdirməyi sevən insanam. Bu insanın tam əksidir və çox dəhşətli söyüşlər, yəni əxlaqsız hərəkətlər falan. Və mən ailəmə dedim, biz nişanı qaytardıq və anam
Təəssüf ki, anam üstündə durmadı. Onlar geri qayıtdılar və ailəm dedi ki, sən qəbul eləməlisən bu evliliyi və ailə qurmalısın. Çox ağlayırdım, hər gün ağlayırdım. Hətta toyum günü hamı gördü ki, mən ağlayıram. Ağlayaraq mağara girdim mən, ağlayaraq hər kəs bunu gördü. Və hər kəs deyib ki, Mehriban xoşbəxt olmayacaq. 3 il hər gün döyülürdüm mən, hər gün. Yəni, kəmərlə, bıçaqla, təpiklə, dəhşətli bir həyat idi yəni, çox dəhşətli bir həyat idi. Çox istəyir ki, hər halda ailə qurduğum oğlum var. Mən heç kəsə elə bir ailə arzulamıram. Qoy qızlarımız, çox qızlarımız ailə qurmayıblar, 40-ı keçiblər. Qoy heç kədərlənməsinlər ki, elə bir, Allah heç bir qıza elə bir ailə nəsib eləməsin. Çünki ailə, elə bir ailə insanın bütün gələcəyini məhv eləyir. Ondan sonra uzun müddət özümə gəlmədim mən. Uzun müddət. Çünki iş xanımı, boşanmış xanım Azərbaycanda, həm də rayonda suyu fürə-fürə içməlisin. Mən layihələrlə bağlı layihələri monitoring etməyə gedəndə mütləq katibəmi yanıma götürürdüm. Şoförümdən tək çıxmayayım. Çünki cavan oğlandı. Və mənim katibəm deyirdi ki, Mehriban xanım, mən ofisdə oturmaq üçün işə götürülmüşəm. Sizdən gəzmək üçün yox. Mən onu xahiş edirdim. Dedim ki, sən məndən get, mən hazır deyiləm. Və bir müddət belə keçdi və mən puxtələşdim. Oğlumun bağça müdürəsi var idi. Mənə deyirdi ki, sən niyə bugünə düşdün? Sən niyə beləsən? Sən axı belə deyildin. Səni hamı rayonda güclü bir xanım kimi tanıyırdı. Amma sən indi belə niyə olmuşsan? Dedim ki, siz bilirdiniz, mən ayrılmışam. Dedim ki, hə, nə olsun? Bu nədir? Bu nə geyimdir? Mən çox uzun geyinirdim, çox qapalı, çox dəhşətli qapalı geyinirdim və qorxurdum, adımı çox güdürdüm və dedi ki, sən güclüsən, sən güclüsən, sən bu deyilsən, xahiş edirəm, paltarlarını dəyiş. Və o xanım məni çox dəyişdi, o xanım mənə sanki bir güc verdi, məndə bir müddət çəkdi bu. Zatən mən həyatı qara rəngdə görürdüm, mənim həyatımda başqa rəng yox idi. Çünki mənə makyaj eləmək olmazdı, mənə saçlarımı rənglənmək olmazdı, mənə saçlarımı tökmək olmazdı. Mənə ümumiyyətlə dizdən bu qədər aşağı paltar geyməli idim, ondan görə geyinə bilməzdim. Sinəsi açıq heç vaxt geyinə bilməzdim. Yəni, bunların hamısını mən qəbul eləmişdim ki, ailəliyəm mən və yoldaşım nədirsə olmalıdır. Ancaq sən işləyirsən, sən qazanırsan, döyülürsən və adam işləmir və tələb eləyir. Və işləməyə sənin gəlirimlə yaşayan bir insan səni döyür. Bu dəhşətli bir şeydir. Və mən başlayanda bir axt da dedim ki, çox çətin oldu. Yəni, başlaya bilmirdim. Yəni, yenidən, sözün düzünü deyim, kişilərə çox böyük nifrətim var idi. Nifrət edirdim kişilərin hamısına, hamıdan məsafə saxlayırdım. Bir müddət keçdi. Və mən onlara başa düşdüm ki, dostlarımın ailəsində oldum. Gördüm ki, çox gözəl ailələr var. Çox gözəl ailələr var. Xanımına hörmət edən, həyat yoldaşını sevən çox yaxşı ailələrimiz var. Və zamanla bərpa elədim o kişilərə olan inanımı. Çətin oldu mənə başda. Biraz çətin oldu ilk başlanğıcda. Sonra mən o vaxt İsveçrələrlə işləyirdim. Və ondan sonra Avropaya çıxışım oldu. Avropa, Qərbi Avropada, konferanslarda çıxışlarım oldu, İsveçrədə konferansda çıxış edəm, İspaniyada konferansda çıxış elədim, Almaniyada, Belçikada, Fransada zamanla getdim və çalışırdım ki, o zaman mənim ailəm izin vermədiyi təhsilimi davam edeyim. Çünki mən anama demişdim ki, mən ölsəm bir gün, sən bil ki, mən arzularıma çatmamış öldüm və sən onun da günahkarı sənsən. Avropada, Fransada bir proqrama keçdim. Yarısını Fransada oxumalıydım, yarısını Almaniyada və yarısını İngiltərədə. Erasmus Mundus proqramı idi. İkinci proqram isə çox belə önəmli idi mənim üçün. O proqrama verəndə dedilər ki, 400 nəfər müraciət edir. Və onda içimdə ümid var idi. Və intervyunu keçəndə professorla mənə suallar verdi. Dedi ki, sən neynəmək istəyirsən oxuyub qaydandan sonra? Mən dedim ki, mən Azərbaycana qayıdandan sonra istəyirəm ki, döyülən qadınlar üçün sığınacaq yaradım. Mən heç vaxt istəmirəm ki, misaliyyəsi dağılsın. Sinifdə də deyirəm bunu. Elə bir nöqtə var ki, oradan sonra kişi daha dəyişmək istəmir. Dəyişmir. Dəyişməyəcək o insan. O
insanın yanında büyüyen uşaq nə olacaq? Ona görə sığınacaqların yaratmasını dedim. Və demək olar ki, mənim o proqramı qazanmağıma həmin o cümlə şans yaratdı. Keçdim bu proqramı və Amerikaya getdim. Amerikada 2 il magistraturada oxudum, New York'da, Columbia Universitetində. Və orada çox böyük işlər gördüm Azərbaycan üçün. Mən çox millətçi insanam. Azərbaycanı çox sevirəm. Yəni, Türk birliyini sevirəm. Və 3 ildən sonra mən orada yaxşı bir iş təklifi aldım. Qalıb işləyə bilərdim, çox yaxşı, daha yaxşı yerlərdə ola bilərdim. Ancaq uşağa görə qayıtmaq zorunda qaldım. Çünki bacım dedi ki, mən bilirəm sən orada çox rahatsan, hər şey yolundadır, çox xoşbəxtsən. Ancaq sən oğlunu itirirsən. Ya öz rahatlığını orada tap, oğlunu itir, ya da geri qayıt. Çünki uşaq artıq oxumur. Dür ki, ya anam gəlməsin, gəlsin anam artıq, gəlsin anam. Və mən bıraxdım hər şeyi. Bıraxdım, gəldim Azərbaycana ki, mən hər zaman özümə harada olsa yer tapacağım. Harada olsa iş tapacağım, amma oğlumu qazana bilməyəcəm. Və qayıtdım, gəldim və peşman deyiləm. Çünki Azərbaycanda çox yaxşı işlərlə məşğulam. Uşaqlarla işləyirəm, tələbələrlə işləyirəm. Kitab yazıram. Tərcümələr eləyirəm. Ayas Alayevin belə bir cümləsini eşitdim bu yaxınlarda. Deyir ki, ailə quranda heç kəsə güzəşdə getməyin. Amma ailə qurandan sonra 1000 güzəşdə gedin. Çox gözəl cümlədir. Yəni. Mən bu yaxınlarda eşitdim bu cümləni. Yəni, ailə quranda kiməsə güzəşdə getməyin. Öz seçiminizi eləyin. Ancaq qurandan sonra artıq güzəşdə gedin. Təəssüf ki, mən ailə quranda ailəmə güzəşdə getdim. Öz seçimimi eləmədim. Mən həmişə deyirəm ki, mən həyatda heç kəsdən qorxmuram, Allahdan başqa və cəhənnəm həyatını, cəhənnəm əzabını mən bu dünyada yaşamışam artıq. Ona görə ondan pis olmayacaq ki, ondan pis olmayacaq. Yəni, bunu o ətrafımda hamı bilirdi, onun qohumları, mənim qohumlarım, qonşular. Ona görə mən yeni şeylər eləməyə başladım, başqa bir dil öyrənməyə başladım, dil bilgilərimi artırdım. Kompüter bilgilərimi daha mükəmməl etməyə başladım. Başladım kitab yazmağa, hikayələr yazmağa, məqalələr yazmağa, qadın haqları, erkən evliliklər, ayadaxili zorakılıq, təhsil insana nə verir? Qız atasız böyüyərsə onun həyatında nələr olur? Və bu cür məqalələr məni ayağa qaldırdı. Mən başa düşdüm ki, mən çox insana motivasiya verirəm, ruh verirəm. Mənə elə gəlir ki, hər bir xanım, hər bir qadın, o çətinliyi görmüş qadın özünü yenidən tapa bilər, yenidən qalxa bilər və elə bir yerə çata bilər ki, sadəcə özünə inam olsun, özünə inansın, davam eləsin, özünü inkişaf etdirsin. Mütləqdir ki, qızlar oxusunlar. Fatma xanım, çox ağlayırdım öncələr. Hədsiz çox ağlayırdım. Çünki mən xoşbəxt bir ailəm olmağı çox istəyirdim. Amma fikirləşdim ki, tamam, mənim ailəm yoxdursa, mən bədbəxtəm deyib otura bilmərəm ki. Ay, mənim ailəm yoxdur, mən bədbəxtəm. Mən niyə beləyəm, niyə eləyəm? Mən xoşbəxt eləyən çox şeylər var. Tapa bilmədiyim xoşbəxtliyi o kitablarımdakı surətlərdə tapıram. Xoşbəxtliyi orada yaşayıram. O ailə, gözəl ailə mənzərəsini. O kitabda yazıram, oxuyuram və o məni xoşbəxt edir. Özüm yazıram ki, gəlirlər, bərabər səhər yeməyi yerlər, bərabər harasa gedirlər. O məni xoşbəxt edir. Və deyirəm isə, əvvəllər çox ağlayırdım və mənim bir dostum vardı, mənlə danışdı. Dedi ki, sən ağlama, sən seçilmiş qadınsan. Mən biraz qəribə gəldim, necə yəni seçilmiş? Kiməm mən? Mən adi bir qadınam. Dedi ki, Allah səni seçib ki, sən o çətinliklərdən keçəsən və sən digər qadınlara kömək eləyəsən. Sənin həyatın digərlərinə nümunə ola bilər. Sən gönlələrdən keçdin. Mənim atam döyürdü mən balaca vaxtı ki, qız istəmirəm. Mənim anam 7 yaşında mənə görə atamdan ayrılmışdı. Ki, sən bu uşağı çox o qədər döymüsən ki, artıq mən atamı görəndə küncə girirdim. Ya da ki, anama deyirdim ki, atam maşınla gələndə, anama deyirdim ki, yerimi sal. Yerimi sal, mən yatıram. 9 da olsaydı, mən qaçırdım, girirdim yatağıma.
Və o içkili olanı gəlirdi, mənə tuturdu qulağımdan, durğuzurdu ki, dur dərsini oxu. Dur dərsini danırsın, gecə saat 2-də. Və mən... Çox böyük nələrdən keçmişdim uşaq olanda hətta. Və anam ayrılmışdı mənə görə. Ondan sonra bizim kənddə bizi sadəcə dışlayırdılar. Anam başqa bir rayondan gəlmişdi. Çıxın, gedin, bura sizin deyil. Ya nənəm gildiyirdi, atamın anası gildi. Və mənim anam güclü qadın oldu. Üç uşağını böyütdü. Anamda gördüm ki, əslində, qadın güclü ola bilirmiş. Güclü olma, anam hər şeyini bizə verdi, hər şeyini. 25 yaşından ömrünü bizə verdi, yaşatdı bizi, böyütdü. Mən gördüm ki, qadın fədakar ola bilirmiş. Və mənim həyatımda o qədər belə enişlər, yoxuşlar oldu ki, atam istəmədi məni ki, qız istəmirəm, çirkindir, qaradır. İstəmirəm, yəni qız olduğu üçün istəmirəm. Amma atam başa düşmədi ki, onun yanında, o xəstə olanda mən ola bilərdim. Yalnız mən ola bilərdim və bacım ola bilərdim. Atam ona başa düşmədi. Və atam öləndə, 2 il bundan qəbər rəhmətə getdi. Mənə deyirlər ki, atan rəhmətə gedib, mən heç bir his keçirtmədim. Heç bir his. Amma onun yanında mən olacaqdım. Mən onun yanında olmalıydım. Kişilər başa düşmürlər ki, hamı kişi oğlan övladı istəyir. Oğlan, oğlan, oğlan. Amma başa düşmürlər ki, oğlanla qızın çox böyük fərqi var. Həmişə atanın, ananın yanında qız övladılır. Qız övladının qədrini bilmək lazımdır. Qız övladı çox dəyərlidir. Uğurlu qadın olmaq üçün təkcə savadlı olmaq azdır. Təkcə əxlaqlı olmaq azdır. Hamısı bir arada olmalıdır. Və insanla ən çox məni motivasiya edən şey insanları sevməyimdir. Mən insanları çox sevirəm. Ev yox, eşik yox. Çuşa, küçənin ortasındasan. Yaşadıqlarına inanmayacağınız aktrisanın həyatındakı acı rolu. Azərbaycan tanımış xanımı, ziyalısı, türk millətçilərinin mənəvi anası, Tənzilə Rüstəmxanlının özünə verdiyi sözlə başlanan həyatı. Anamı at arabasına qoydular, apardılar. Mən özümə söz verdim ondakı. Mən böyüyəndə böyük adam olacağım. Səmayə İsmayılova böyüklərimizin xatirələrində, qulaq yaddaşında səsinin sədası qalmışdır mütləq. İrəvan teatrında aktrisa kimi fəaliyyət göstərən Səmayə xanım bu ay ömrünün 60-cı pilləsinə ayaq basmış. Geriyə baxanda ağır, xatırlaması çətin olan günləri öz əzmi, dözmü ilə keçmiş. Və bugün o çətin anları paylaşaraq qadına hər şey bir gün keçəcək. Hər şey bir gün düzələcək. Ən vacibisi ümidli olmaqdır. Mesajını da verəcək. Beləliklə, keçmişdən xatirələr ekranlarınızda. Dünyanı dərk edən zaman gördüm mənim elə bir başımın üstündə saz havaları. Gözəl bir musiqi içində oyandım. Elə bir dünya baxışım o anda oldu mənim. Böyüdükcə gördüm ki, bizim evimizə, babamın evinə çox böyük belə insanlar gəlir. Hər hənin qoltuğunda bir saz və yaxud bir ansamblla gəlirlər, klubda konsertlər verirlər. Belə bir gün babam mənə dedi ki, qızım, bir o mahnı bir dənə də oxu görüm, mən də baş sarı telim, üzümüzü verim, ay duman gəl get bu dağlardan, dağlar təzə bar eləsin. Kişi dedi, yox, sənin yaxşı gələcəyin var, oxu. Sən gəl hər gün mənim yanımda o mahnı oxu, get. Və mən bu minvalla böyüdüm. Böyüdüm 68-ci illər idi. Atam mən götürdü bizi, dedi, gedirik Azərbaycanı. Atam yavaş-yavaş bizi başa saldı ki, bu Azərbaycanda Azərbaycan xəritəsi budur, çayı, dağı, meşəsi, hər bir şeylə artıq anlayışımız var. Amma görməmişik.
Mən birinci dəfə Qazax sərhədi keçəndə, Qazax rayonundakı maşınımız dayandı. Mən bilmirəm, mən bayaq da sizə dedim, mən o hissləri mən deyə bilmirəm. Mən onu tamaşaçıya necə çatdırım onu deyə bilmirəm. Məndə çox qəribə bir, qeyri-adi bir hisslər var idi ki, mən dönürəm, hamı Azərbaycanca danışır, sağa dönürəm, o deyir, abala filan şeyi gətir, bu deyir ki, salam əleyküm, necəsiz, nə tərsiz. Mənə çox-çox qəribə gəlirdi, çox qəribə gəlir. Çünki biz orada o kafirlərin içində idi. Biz məsələn şəhərə çıxanda biz ancaq o dildə işidirdik, onların söhbətini işidirdik. Biz Azərbaycanca ancaq özümüz öz aramızda danışırdı. Və mən o hissi heç bir vaxt öldüyüm bir günə mən unuda bilmərəm. Mən Azərbaycan tamaşaçılarımı birinci dəfə o zaman gördüm və o hissim mən, o his qeyri-adi bir hiss idi. Çünki mənim dilimdə məni başa düşürdülər. Və sonra məktəb qutarandan sonra gəldim Bakıya, atam gətirdi Bakıya. Mən bir başa sənədlərimi verdim İncə Sənət İnstitutuna. Gəldim qabiliyyət imtahanına, heç kimi tanımıram. Deyirlər, bu işi elə, etüd edir, deyirəm, etüdüm olan şeydir. Bilmirəm axı, anlayış yoxdur. Və sonra mən gəldim Bakı məktəbə qədər pedagoji texnikumuna qəbul oldum. 2 il orada oxu-yoxu, artıq mən öyrəndim ki, harada nə var, nə yox. Dedim, yox, elə mən İncəsənət Universitetinə gedəcəm, Musiqili Komediya Fakültəsinə. Və mən burada qatar muğamını ifa elədim. Zeynəb xanım necə oxumuşdu, elə də oxudum mən o qatarı. Çünki mənim müəllimim olmayıb da, mənim müəllimim elə bil o batifon radio olub. Çox yüksək səviyyədə qəbul elədilər. O biri imtihanlara demək olar ki, elə belə deyirlər, gəl get. Mən ata evindən çıxanda, mənim atam mənə bir kəlmə söz oldu ki, mən səni oğul kimi böyütdüm. Sən bu çox ağır bir sənətin, çox ağır bir yükün altına gedirsən. Gücün olacaqmı? Sən dayanacaqsan bu sənətdə. Və mən atamın o sözlərindən mən gəldim bu sənətə, universiteti bitirdim. Opera Balet Teatrına dəvət aldım. İrəvan Teatrının mənə dəvət gəldi. Düzü getmək də istəmirdim. Sonra atam gəldi, dedi ki, qızım, gəl torpağımıza, gəl vətənimizə, gəl orada ocağımız var, mədəniyyət ocağımız var, biz o ocağımızı orada qoy yandı. Gəl sən orada işlə, orada çalış. Mən keçə bilməzdim atamla. Onun hər bir sözü mənim üçün qanunuydu. Və mən gəldim teatra. Teatrımız çox ağır bir önəm keçirirdi o dövrdə və biz gəldik orada həm konsert proqramı hazırladıq ki, həm büdcəsi olsun cəmaatı saxlamaq üçün, o teatrı bağlamamaq üçün, həm də tamaşalar və mən bu minvalla 88-ci iləcən biz orada çalışdıq. Avtobusa hamımızı yerləşdirdilər, bir əyin paltarımız uşaqlarımızla, körpə uşaqlarımızla, əyin paltarımla biz oradan 25 nəfər, 8 uşaq, qalan da böyüklər bizi qastrol adından, nə zülümdən oradan çıxartdılar. Biz evdən heç bir şey götürə bilmədik. Çünki artıq 88-ci ildə bu hadisələr başladı. Elə bir dedi ki, mən gedirəm Azərbaycanın kəndində, Hallavar kəndinə gedirəm. Orada, bax, məni belə kruqa saldılar. Yoldaşım da taksi danışır. Kruqa saldılar ki, dedi, türk deyək, türk, gəlin bura, yığılın. Belə döndüm ki, bəlkə də bir 100 erməni belə yığılıblar. Mən də deyirəm, nə olub, baxıb, mən də erməncə orada danışırıq da, erməncə danışırıq. Deyir, sən türksən, mən deyirəm, mən türkəm, nə olub ki, türkəm. Olmuyor, baxa, heç vaxt orada elə söhbət. Həman anda, həman anda, yoldaşım gəldi, o da təmiz bilirdi də ki, pasport lazımdır, göstərək, bu mənim yoldaşımdır, bu nə olsun Azərbaycandır, sən erməni nətər Azərbaycaniyə gedib, mən də almışam da türkdür. O yalandan dedi orada ki, mən o vəziyyətdən qutarsın. Bu minvanla məni oradan çıxartdılar, yoxsa orada paralayırdılar. Və onun səhəri günü gəldi, o Sumqayt o hadisələr baş verdi. Və o ağrılar içində, qızım, gəldik 88-ci ildə bizi gətirdilən düşdüyü orada, heç yana çıxa bilmirik. Nə pulumuz var, nə paramız var. 2 uşaq, yoldaşım, özüm, teatrın bir neçə uşaqlar, 6-7 uşaq. Bir təhər yolundan çıxdıq biz, oradan gəldik biz gətirdilər Bakıya. Mən artıq teatrda çalışa bilmirdim. Çünki teatrda maaş yox idi. Və mən oradan keçdim Azərbaycan Konsert Birliyinə.
Artıq burada səs mənə çox kömək elədi. Çünki aktyor kimi heç bir şey eləyə bilmirdi. Azərbaycanın bütün teatrlarında, hər yerdə bütün aktyor, ən gözəl aktyorlar, qabiliyyətli insanlar hamısı çıxdı getdilər. Çünki yaşaya bilmirdilər, burada mümkün deyildi yaşamaq. Amma biz yox, mən qaldım Azərbaycan Dövlət ve Konsert Birliyinə 93-cü ildən Azərbaycan televiziya, dövlət televiziyasında salist kimi çalışdım. Ben de 2007-ci ildə İftixar müəllimin dəvəti ilə mən qayıtdım doğma teatrıma. 2007-ci ildə mən bu teatrımda çalışıram. Aktrisa kimi çalışıram mən. İravan teatrı. Çalışıram onların mənə göstərdiyi etimadını itirməyim də əlimdən gəldiyi qədər bu sənətdə nəsə eləmək istəyirəm. Düz görünmür. Çox ağır şəraitdə çalışırdı orada. Hədsiz dərəcədə ağır şəraitdə biz çalışırdıq. Bizim uşaqlarımız o aktyorların o təri paltarlarının içində yatırdırırdı. Efirdə baxırsan, insanlara baxırsan, bugünkü bu teatrda çalışan insanlara, bu müğənnilərə baxırsan, hər kəs öz əziyyətini görə qiymətləndirilən də var. Heç əziyyəti olmayıb da yüksək səviyyədə qiymətləndirilən də var. Belə şeyləri görəndə demirəm, o paxılıq deyil. Mən çox sevinərəm ki, mənim Azərbaycan xalqımın insanları hamısı yüksəklərdə olsun. O mənim üçün bir fəxirdir, amma haqqını ala bilmədi, oradan ala bilmədi heç birimiz və burada da yenə çox sağ olsun, mən yenə də dövlətimə, prezidentimə çox-çox minnətdarıq. Çünki yenə də bizim Heydər Əliyev ələxüsus, onun ruhu qarşısında mən baş əyirəm. Çünki mənim teatrımın burada yaşanmasının, mənim teatrımın burada qalmasının, fəaliyyət göstərməsinin ən böyük səbəbkarı o insan oldu. O insan, bilmirəm. Mənim həyatımda ən dəyərli bir insandı. Çox şükürlər olsun Allah. Mən narazı deyiləm Allahın verdiyi bir talih, qismət biz yaşayırıq. Mən o qədər çətinliklər çəkdim, o qədər əziyyətlər çəkdim. Mən bura gələndə, məsələn, mən toylar nə qədər deyəsəz. Mən o toyları buraxırdım, özümdə çox ehtiyacım var. Mənim çörəyə, suya, pula, evə, mənim hər şey ehtiyacım vardı. Amma mən fikirləşirdim ki, mən bir sənətkar kimi, mən cəbhə bölgəsində o əskərlər üçün daha çox lazımam. Ey, yoxdur, mənim uşaqlarım evdə pendir çörək yiyə bilərlər, bir gün ac qala bilərlər. Mən bütün varlığımla mən çalışırdım xalqıma nəyəsə eləyim. Mən oradan salamat gəlmişdim, qızım. Mən orada ölümlərin ağzından çıxdım, gəldim. Mən övladlarımla avtobusda oturdum 27-si günü ki, mən Yerevana gəlməliydim, fevralın 27-si. Ermənilər deyirdi, türk keçər dəlmə. Onun balalarını deyirdi, paralayardım gözlərinin qabağında. Elə danışırdılar ki, uşaqları sıxıb duram, uşaqlara deyirəm ki, nəfəs almayın da. Biri 6, biri 7 yaşındadır körpələrimin. Deyirəm, nəfəs almayın uşaqlar, 2 saat dözün ki, biz məkanımıza çataq. Mən o zülümdən gəlmişdim oradan və o qədər şükür edirdim, mən salamat gəlmişəm və mən bütün canımı qoyaram bu vətən yolunda, bu torpaq yolunda. Və o baxımdan mənim gücüm çatırdı ki, mən gedim əskərlərimin qarşısında çıxış eləyim, mən onu eləyirdim. Xeyriyyə konsertləri ki, əskərlər üçün, qaçqınlar üçün vəsait toplanırdı. Harada çətin yerlər var idi, mən oradaydım. Heç vaxt fikirləşmədim, zəng eləyirdilərdi ki, Sabah xanım gedirik qaçqın düşərgəsində qaçqınlar üçün. 3 dənə yoxu, 5 dənə də toy olsa, bıraxırdım, gedirdim. Baxma, nə qədər olmasa çətin idi. Yoldaşım çox ağır vəziyyətdə xəstələndi o dönəmdə. Çünki o qədər streslər keçirdik. Evimiz yandırıldı orada, kül oldu. Məsələn, biz geri qayda bilib, oradan bir dənə çöp götürə bilmədik. Mənim bir dənə arxivim qalmadı. Çox çətin idi. O qədər çətin idi ki, tək, bax, ev yox, eşik yox. Təsəvvür edin, 2 uşaq, yoldaşın xəstə, qalıbsan qadın xeylağı, qalıbsan küçənin ortasındasan. İnanın ki, gəldim metroya düşdük, heç nəyimiz yoxdur da, bir dənə sumkadır əlimizdə. Uşaqların, nə bilim, almışam qırıq-qırıq, qaçqınlara yardım eləyirdilər, oradan 5 qəpik, 3 qəpik. Onu toparamışam, uşaqlara nə bilim, nasıq almışam, köynək almışam ki, uşaqlar payızdır, qışın ortasıdır. Metronun içindəyik, üşüməyəkdir, girmişik vaqona. Yoldaşım neynəsə, o da məni kimi, durub neynəsə, kişi xeyladır, iş yox, güc yox. Elə bir şeydir, çox qarışıq bir zamana düşmüşsək, sən 8-in noyabr ayıdır.
O vagon içində, bəlkə də mənim həyatımda heç bir zaman mənim yadımdan çıxmayacaq bir an, o an. Duram, alıb, baxıram sağa, bu insan da zorla ayaq üstə dayanır, bunu demişəm, sən otur. Vagon gedir Əhmədliyə, qayıdır Baksovetə. Bəlkə də bir iki reis gedib gəlmişik. Uşaqlar açsız, bax qalmışıq, heç kimimiz yox. İnsanlar, demirəm, hər şey yanıb orada. Telefon, kitabçam da yoxdur ki, məsələn, qohumlarımız olub burada da. İndi insanın o anda beyin dayanır. Nə dayı yada düşür, nə əmi yada düşür, nə qohum. O anda mənim çox yaxın bir qohumum gəldi qabağımda dayandı. Zeynal dayı. Ay qızım, sən niyə buradasan, sən niyə ağlayırsan? Mən belə dayanmışam. Deyirəm, ay dayı, sən hardan, sən Allah hardan yetirdi, axı mən qalmışam. Çünki bizim qohumlar yaşayan yeri, su basıb onlar oradan köçürdüb. Tələbə vaxtı ki, hansı evləri tanıyırdım, o keçdədə yaşayırdılar, onları sökmüşdülər, yoxdular. İndi heç kəs tapa bilmirəm, qalmışam, bax elə o vəziyyətdə mən vaqonun içində. O, Allah rəhmət eləsin, o Zeynal dayı gəldi, bizi o vəziyyətdən çıxartdı, apardı evinə və yerləşdik bugünümüzə min şükür. Və mən da aktyor kimi yox, aktrisa kimi yox, mən artıq müğənni kimi fəaliyyətə başladım. 89-cu ildən sonra, 2007 deyəcəm. 2007-ci ildə artıq dəvət aldım Təzən Öz Teatrıma. Gəldim, çox belə böyük məhəbbətlə, hürmətlə gəldim. Sağ olsunlar, təşəkkür edirəm. Ancaq yaradcılıq işimlə məşğulam, aktrisa kimi çalışıram. Müğənniliyi qoymuşuq hələ ki bir tərəfə. Aktrisa kimi mən teatrımda fəaliyyət göstərirəm. Yenə də deyirəm, hərdən insanlar həyatlarına çox narazı olurlar. Əsasən, indiki gənclərimiz çox, həyata qarşı çox aqressivdirlər. Elə bil, hər şey istəyirlər birdən olsun, yox, sizə qurban olun, yox, elə deyil. Əziyyət çəkməlisən. Əziyyət çəkməsən, o əziyyətin bəhrəsini görə bilməzsən. Mən yatım ki, oturum, fikirləşim ki, Allah görəsən, kim mənə nə deyəcək, kim mənə, xeyir elə deyil. Gedəcəksən, qapı bağlanacaq uzuna, bir də qapını döyəcəksən, bir də bağlayacaqlar. Üçüncü dəfə gedəcəksən, xahiş eləyəcəksən, yenə bağlayacaqlar, bağlayacaqlar. Görəcəklər sənin qabiliyyətini, açacaqlar. Pul qazanmaq üçün bu əllər qabar olmalıdır, burada qabar olmalıdır. Deyirlər ki, siz çox, necə deyirlər, güclü qadınsınız. Həlbəttə mən güclüyəm. Mən çalışıram, həmişə güclü olum. Elə bir şeylər var ailədə, kimin ailəsində söz söhbət olmur? Hər kəsin ailəsində söz söhbət var. Məyər mənim yoldaşım məni elə ocağın içində belə saxlamayıb ki, amma orada durma, burada dur. O qədər aramızda problemlərimiz olub. Amma mən onların hamısını keçmişəm. Niyə? Keçmişəm ki, mənim balalarım sabah küçəyə çıxan da deməsinlər ki, buna baxı, anası artist idi, də belə də olmalıydı. Birinci bizim üçün, şəxsən bu sənət adamı üçün. Bax, o söz və mənim balalarımın, niyə mənim balalarım şey olmalıdır? Qısıq böyüməlidir, üzr istəyirəm, necə deyim mənim, incik böyüməlidir, gözü kölgəli böyüməlidir, niyə ki? Dözək də qızım, həmişə deyir, yer oturanın söz götürənindir. Yuvanı quranda qadındır, dağdanda qadındır. Kişi ikinci plandadır. Nə qar olsun yar. Azərbaycan tanımış xanımı, ziyalısı, türk millətçilərinin mənəvi anası Tənzilər Rüstəmxanlının özünə verdiyi sözlə başlanan həyatı. Anamı at arabasına qoydular, apardılar. Mən özümə söz verdim onda ki, mən böyüyəndə böyük adam olacağım. Hesab edirəm, böyük adam işi ilə, sözü ilə, gücü ilə tanımış insan seçilmiş olur. Yəni, o bu cür doğulur. Alına yazılıb, öndə durmaq, müdafiə etmək, haqqa, doğruya xidmət etmək. Qayıq keçliyi ilə, insansevərliyi ilə və qadına xas olan özəl xüsusiyyətləri ilə bir çox insanların sevgisini qazanan Tənzilər Rüstəmxanlı tarixçəsini araşdıranda məlum olur ki, çox sadə, kiçik,
o qədər də böyük imkanlara sahib olmayan ailədə göz açmış. Demək, vəziyyət, məkan, yer əsas amil deyilmiş. Bəzən həyatda baş vermiş hər hansı bir hadisə zərrə qədər də olsa iz qoyur və məqsəd yaradır. Beləliklə, arzuları ilə böyüyən qadın ekranlarınızda. Türk milləti olaraq yaşadığı coğrafiyadan asılı olmayaraq, ortaq acılarımızdan nəticə çıxararıqsa və omuz-omuza verib, əl-ələ verib bu savaşın önünə dikilə biliriksə, biz Atilla oluruz, Atilla. İlin vətənpərvəri, ziyalısı, tanınmış xanımı, türk millətçilərinin mənəvi anası və s. kimi adlarla, mükafatlarla gördüyü işlər müqabilində təltif olunmuşdu. Yəni çalışaraq, həm təşkilatçı, həm iştirakçı, həm ölkəsində, həm Türkiyədə vətən üçün, insanlıq və dəyərlərin yaşaması üçün verdiyi əmək çoxdur. Qəlbi sevgi ilə, zəhmətlə, xəmiri vətən eşqi ilə yoğrularsa, o insan mütləq kim olursa olsun vətənə verəcəkdir borcunu. Tənzilə Rüstəmxanlı həyatı da belə başladı. Bəlkə də hər şey yaşananlardan, müşahidələrdən çıxarılan nəticə ilə, verilən sözlə başladı. Beləliklə, sözlə yüksələn həyat. Cəmiyyətimizdə, bizim toplumumuzda bir qadın olaraq lider olmaq, üstü olmaq, cəmiyyətin aparıcı bir qüvvəsinə çevrilmək, cəmiyyətdə yerini tutmaq çox çətin bir məsələdir. Çətindir, ümumiyyətlə qadın olmaq çox çətindir. Amma, baxın, mən istəyirəm ki, bir şeyi bilək və gənc xanımlara istəyirəm bunu desin, bilsinlər. Heç bir şey asanlıqla həyatda başa gəlmir. Gözlərini heç nə qorxutmasın. Hər iş bir önəmli olan qarşısına bir məqsəd qoysun. Məsələn, mənim yadımdadır, mən sizə bir hadisəni danışım ki, mən bunu bir dəfə bəlkə yazmışam. Amma indiyə qədər televiziya ekranlarında heç danışmadığım bir xatirəmi istəyirəm bölüşüm sizlə. Mənim anamgil iki dəfə köç ediblər İravandan. Bir 48-ci ildə, bir də əsrin əvvəlində atam tərəf Türkiyəyə köçmək zorunda qalıb. Mənim qohumlarımın çoxusu Türkiyədədir. Anamgildə belə köçə məruz qalana, ikinci dəfə köç eləyəndə ailəsi sürgün olunur, uşaqlarını da alıb verirlər yetimxanalara, o cümlədən Azərbaycana Səbirabada köçüb gəlirlər ki, məni anamdan ayıranda 7 yaşım var idi. Və uzun bir məşəqqətli yol keçmişdi, bunu bizə anladırdı. Sonra Azərbaycanın Balakən bölgəsinə köçmək zorunda qalıblar. Mənim yadımdadır, orada çox tütün əkilirdi. Mənim anam da tütün əkərdilər. Hər kəs əkirdi orada, tütün əkilirdi. Biz də tütün yığımında ailələrimizi, anamıza adətən bunu qadınlar edərdi, bu tütün yığımını. Kişilər bu işlə məşğul olmazdı, qadınlar edərdilər. Mən anama kömək edirdim. Yəqin ki, 13 yaşım vardı, bu belə yadımda da ardasa 6-cı, 7-ci sinifdə oxuyurdum. Hər məşəqqətli yolun sonunda mütləq insanın üzünə bir günəş doğur. Anam məndən 12 yaş balaca bacıma hamilə idi, son günləri idi. Yəni, o halıyla tütün yığırdı. Və çox əziyyət çəkirdi, mən gördüm bir qadın üçün o halından əyilib qalxma və anam görünür o doğuş sancıları başlamışdı. Anam elə bil ki, yavaş-yavaş getdi, bir ağaca söykəndi, orada söyüd ağacı var idi, yanından da su axırdı. Söykəndi və mənə bəlli, mən də o yaşda anlamırdım nə baş verir. Dedi ki, əmimin yoldaşını çağırmamı məndən istədi, evimizdə çox aralı deyildi zatən. Dedi ki, əminin yoldaş telli xalanı çağır. Mən getdim, onu çağırdım və mənim bacım demək olar ki, mənim gözlərimin önündə dünyaya gəlib və mən onda özümə söz verdim. Çünki o vaxtı maşın hər kəsdə yox idi, çox çətin idi. Yadımda da anamı at arabasına qoydular, apardılar.
Mən özümə söz verdim ondaki, mən böyüyəndə, mən çox yaxşı oxuyacağım, mən böyük adam olacağım, mən anamı bu əziyyətlərdən qurtaracağım. Və inanın ki, illər keçdi, mən oxudum, mən sonra aləmə qürur oldum, mən anamı bütün o əziyyətlərdən qurtardım və yəni onlar yaşadığı müddətdə mən onlar üçün demək olar ki, bir evladın nəyi ailəsini, atasına, anasına etməsi lazım idisa, mən onu edirdim ki, onların o çəkdiyi əziyyətlərini heç olmasa bir balaca unutsunlar. Yəni, bunu niyə deyirəm? Əlbəttə, oxumaq da o zaman çox çətin idi. Biz gəlirdik burada, Bakıya rayondan qalxıb, bir kənddən qalxıb gəlirdim burada oxumaq üçün. Ev yox, eşik yox. O vaxt da kirələrdə çox çətin şərtlər altında oxumuşuq. Məsələn, mənim yadımdadır, iki qız qalırdıq bir otaqda, 20 kvadrat metrlik bir otaqda qalırdıq. İkimiz 20 kvadrat. Biz orada universitet bitirmişik. Biz oxuduq, yəni ağır yolu idi, amma bu ağır yol, bu çətin yol, alnımızın təri ilə, öz əməyimizlə, sonra bizim hər şeyimiz oldu. Bilirsiniz, bunların həyatdır. İndi gənc, mənim özüm də, məsələn, mənim evladlarım mənim keçdiyim yolu keçməyiblər. O çətinlikləri görməyiblər. Ona, amma mən bunları onları anladıram hər zaman. Və gənc qızlarımızdan, bizimki qadın cəmiyyətidir, burada gənc xanımlarımızdan söhbətlərdə deyirəm. Mən onların lider kimi yetişməsini çox istəyirəm. Ümumiyyətlə, qadınlarımızın, baxın, bir cəmiyyətin mədəniyyəti deyir, onun qadına olan münasibəti ilə ölçülür. Əgər bir cəmiyyətimiz qadına baxış açısını dəyişdirməsə, qadın sadəcə evdə həyat yoldaşının eşi, uşaqlarının anası olmaq bu ayrı bir missiyadır. Tanrının ona verdiyi bəlkə ən gözəl missiyadır. Dünyaya evlad gətirmək və onları tərbiyə etmək. Mənim həmişə söylədiyim bir fikrim var, onu buradan da deyim. Mən deyirəm ki, hər evlad ananın şah əsəridir. Sən onu necə yaradarsansa, yaratmaq nədir? Onu eğitmək, tərbiyə etmək, ona həyatı öyrətmək. Abə, bu sənin əsərin olur. Ona görə də ana nə qədər ailədə güclü olarsa, ana nə qədər müstəqil olarsa, ana nə qədər təhsil səviyyəsi yüksək olarsa, yetişdirdiyi evlad da o ananın səviyyəsi qədər olur. Çünki kim nə deyir desin, bizim millətimizin bir törəsi var, adət var. Biz, evladı bizdə ana yetişdirir. Ən çox ana iladır evlad. Ona görə də mən qadınlarımızın güclü olmasını çox istəyirəm. Bilirsiniz, həyat təkcə mənim aləmdən və yaxud da mənim dünyamdan idarət deyil ki, dünya. Dünya bizim başımıza da fırlanmır. Dünyada o qədər başqa problemlər də var. Qadınlarımız təkcə evinin içində, mətbəxində olmalı deyil ki, ölkənin o qədər, məsələn, məxsus olduğun devlətin, millətin, vətənin qadın əlinə bəlkə bugün daha çox ehtiyacı var. Əsas odur ki, qadınlarımız özlərinə güvənsinlər, inansınlar və mübarizə əzmlərini itirməsinlər. Mən əminəm bir məqsəd qoyanda qarşısına ki, mən bu işi edəcəm və yəni mən bu işi bacaracam və mən bu işi heç də başqalarından aşağı səviyyədə etməyəcəm deyə bir amal qoyanda, bir amac olanda o iş olur və o işi bacarır. Həyatımızda elə hadisələr olur ki, bəlkə düşünürsən ki, dünyanın sonudur. Məsələn, mənim haqqımda çox belə fikirlər olub ki, bu hadisədən sonra bu qadın bir daha ayağa qalxa bilməz, bu yolu gedə bilməz. Yox, mən məsələn, elə işdə hadisələr olub ki, mən onu tamamilə unutmuşam yaddaşımdan. O, bilirsiniz, iradə məsələsidir. Mən ona öz yaddaşımdan silmişəm, ağ səhifə açmışam və yoluma oradan davam etmişəm. Yəni, bu budur.
onu o çox böyük iradə istəyir. İnanın o belədir. Və yaxud mənə bilirsiniz, ağır insan üçün də hər şey. Çox böyük faciələr də yaşaya bilərik, çox böyük xəyanətlər də yaşaya bilərik. Amma heç biri ölüm deyil. Yəni, bütün bunlar düzəlməyəcək işlər deyil, çarəsi olmayacaq işlər deyil. Ona görə də olmuş bir hadisəndən sadəcə nəticə çıxarmışam. Amma onun üçün o günə, o hadisəyə məni geriyə götürəcək, o olaya bağlı qalmamışam. O səhifəni qapatmışam və yoluma davam etmişam. Mən qadınlarımıza həmişə ailədə xoşbəxt olmağı arzulamışam. Eyni yolun yolcusu olanda, eyni həyatı paylaşanda, eyni fikirlərə xidmət eləyəndə, oturub saatlarca həyat yoldaşı ilə danışmağa mövzusu olanda bəlkə hiss etmirlər, amma bunun özü də böyük bir saadətdir, böyük bir xoşbəxtlikdir. Bəzən bir ömür bir evin içində yaşayır, bir gün anlaşa bilmir. O həyat deyir, o bir zillətdir. Amma xoşbəxtliyin qədrini bilmək lazımdır sadəcə. Bilirsiniz, qadınlarımız xoşbəxtliyi müxtəlif işlərdə görə bilərlər. Tutalım, biri ailədə görür. Ailə xoşbəxtliyi çox önəmlidir. Biri, məsələn, mən ana olmaqdan çox böyük zevq alan qadınlardanam. Evladlarımın anası olmaqdan. Analıq mənim içimi titrədir. Məsələn, Türkiyənin hər yerində demək olar ki, mənim evladlarım var. Türk dünyasından Ece annem deyə mənə müraciət eləyəndə dünyanın xoşbəxt qadını oluram. Ana olmaqdan zevq alan bir qadınam mən. Yəni, nə var ki xoşbəxtliyi yaratmaq üçün qadına? Sadəcə güclü olması lazımdır. Bəzən umudların bitdiyi yerdə belə qadın özünə bir işıq qapısı aça bilər. Ümumiyyətlə, mən millətimin qadınına çox güvənmişəm. Heç nə lazım deyil. Özlərini tanımaq üçün Türk millətinin qadının tarixinə baxsınlar. Tarixini oxusanlar, görəcəklər ki, nə qədər möhtəşəm bir tarixdən gələn kökləri var. Xaqanlara xatun olan bir millətin evladlarıyıq, qadınıyıq. Bax, o bizə yetər. Özümüzü yaxşı tanırsaq, inanın ki, çox böyük işlərə imza atar bizim millətin qadını. Bilirsiniz, güvən, inam çox önəmlidir. Önəmli olan özünə inansın. Özünə inansın ki, mən hər şeyin ən gözəlini haqq edirəm. Bunu özündə o inamı qoruyub saxladığı müddətcə yenilməz o. Hər qadından soruşdum. Nədir uğurun adı? Nədir uğurun teoriyası? Hər kəs də yaşadıqlarından çıxardığı nəticələrlə mənə cavab verdi. Mənə görə uğurun adı sənsən. Sən özündən asılsan. Odur ki, istəyini bil, məqsədini müəyyənləşdir və arzuna yol al. Və nə olursa olsun, əsas olan özünüzü unutmayın. Özünüzü sevin və dəyər verin. Görüşərik. Zamana ümid.